Hamıya salam şahlarım, ben Zekam İstir Zekam. Bugün sizlerden yeni bir video ile karşı karşıyayım. Bugün Dot Like'ın 3. bölümünü çekiyoruz. Gece göre ne olur? Biraz etraftan bir iki şey topladım. Bir tane ev açtım. Güvenli bölge daha doğrusu. Gece olan da biliyorsunuz da neler gelirdi kabağımıza. Böyle yani pis hatırelerimiz var o hemen gelen insanlardan. Kule kırılıp demiyorlar ki. Kulenin vaziyeti pisti, antizit yoktu diye. Düştüler dalıma. Antizit yoktu diye kule kırılıp. Ben bir taraftan danışıp ben bir taraftan da bunlardan neler kaçabilirim? Nədir? Duğuncadır bura gəl. Antiziti yadızdadırsa mənə şey QR demiş yandır. Çünki bizim lider şeytan olan reisə, reis şeytandır. Şeytan deyirik daha doğrusu. İnsandır. Amma çox pis insan olduğuna görə ona şeytan deyirik. Ah düşdü yine dalım. Reisdə də antizit çoxdur. Antizit çox olduğuna görə biz indi gedirik reisə antizit istəməyə. Həm də yadızdadırsa bizim bir dənə görevimiz var idi. Zombi salgınını tedavi eləmək üçün bir iki sənəd var. Onlar da reisdədir. Reis QRA'dan uğurlayıb qaçıb. Əvvəl reis QRA'dan işləyirdi. Amma qardaşı öləndən sonra QRA'dan çıxıb və o zombi salgınına aid olan bütün sənədləri özü ilə aparıb, uğurlayıb daha doğrusu. Biz də indi gedirik onu tapıb, o sənədləri ondan almalıyıq. Oldu Rahim, çatdım. Səni gördükləri və kim olduğu bildiklərindən əmin ol. Yoxsa iki qaşın arasından bir dənə gülləni yiyəcəksən. Mənə şanslı yaşaq. İyi şanslar qardaşım. Buna ehtiyacın olacaq. Yaxşı, gedək. Gedirik indi onlardan. Güllə atmayın, güllə atmayın. Əlləri qaldır. Güllə atmayın, nə istəyirsən? Raisi görməyə gəldim. Brackerin göndərdi. Bracken? Kulədə? Yaxşı. Nə istəyirmiş? Bir anlaşma eləməyə gəlmişəm. Nə tərs bir anlaşma? Raisi ilə eləyəcəyim bir anlaşma. İtləri ilə yox. Oldu. Qoyun keçsin. Vurmayın ha. Çox gülməli olacaq. Görək, Raisin yanına gəlmişik. Səsləndirmə olacaq. Bəyənirsinizsə. Bundan sonra da davam edin. Nə vaxtdan bəri dostuq Osman? Uzun-uzun vaxtlardan bəri dostuq. Elə buna görə də məndən oğurladığına bu qədər təəccübləndim. Nə daha əvvəl başqa bir yerdə görməmişəm mən. Sənə seçmə haqqı verirəm. Çox asandır. Sağ əlin, yoxsa sol əlin. Mənim solum muydu? Yoxsa sənin solun muydu? Rais odur. O qolun kəsən adam sifətindən kulenin zəhri mara axır. Nə istəyirsən? Bir anlaşma üçün gəlmişəm. Bir anlaşma? Antist üçün? Heç şübhəsizsən. Çarəsiz vaxtlar da yox. Yaxşı, qarşılığında nəyi ortaya qoysan? Hizmətləri? Yoxsa sadiqliyi? Bəlkə ikisini də almalıyam. Karinlə danış. Bizdən biridir. Səndən nə istəyirsə elə. Ray sizinkilər antizit vermək haqqında danışacaq. Başa düşdün? Seçim haqqım yox imiş kimi görkür. Alğın yüksəkdir. Reisdən bir yerdə işləmişik. Biz o bizi tanımıra lazımdır. Çox az görürdük biz birbirimizi. İndi bildiniz niyə ikinci bölümdə mən antizitləri yandırmışam. Kule məcburən gəldi bunların ayağına. Mən də öyrəndim ki, bu adam kimdir. İndi üzün gördüyümə görə... Salam baba. Yo, bu satandı. Mən şeylə danışmalıyam. Salam. Karim. Bu boş danışır, bunu keç. İndi gedirəm QR ilə iletişimə keçmək. Kuleyə zəng elədim, dedim ki, bu sizin reislə danışdım. Reis bu Süleymanın özüdür, sorğulamağa ehtiyac yoxdur, Süleymandır. Hətta mən onun üçün bir-iki antizit görəvi eləyirəm. Onlardan antizit almaq üçün bir-iki görəv də eləyəcəm. Dedi, möhtəşəm, indi xatırladım ki, o dosyalara ehtiyacımız var, onları al və qayıt. Sənin görəvin təkcə odur. Al hazırda Krin kimisə sözünə oturub duranın biri, bizim ana karakter. Göründü, bu gördü. Gördü. Well, it's a benefit for everyone, not just Rise. Oo, salam qaqa. Mətərs iki dənə deyə ikizdilər. Bir dənə dalımda canavar var, qəşəyinlə. Kareem, I'm at the first antenna. If the power's not on, you'll have to turn it on. Mən niyə gün orta eləmədim bunu? Axşam. Oo, salam, salamlar babalar. Salam, tamam. Nə qarmalıyam mən? Haradadır o antin? Ooo, salam, balım, salam. Biri getdi. Yo, mən bunu öldürəm mənəm, axı bu mən botdadır.
Gedə. Ayda öldüm. Şərəfsiz 5 dəfə ölmüşəm burada. Ay ay çox sağ ol. Zombilər yığılacaq indi bura. Oo çox sağ ol, çox sağ ol, çox sağ ol. Maşın partladı. Qaldır, qaldır. Kimsə gəlməmiş, qaldırma. Salam, saygılar, saygılar. Zəhərləndim. Zəhərləndim uşaqlar. Uşaqlar zəhərləndim. 500 nəfər adam var. Ən azından bahanə neymiş. Aç hələ. Belə o qüvvət. Hadi. Gəlir. Baba bax. Baba baba dalımdadır. Mən bilirəm. Mən bilirəm. Qaq, gəl, qaq, gəl. Gəl. Belə də salırlar adam yerə. Gəl, gəl, sən də gəl, sən də. İçəridə bir dənə də olmalıdır. Öldürdü, bunu da öldürdüm. Mən nə qarmalıyam ümumiyyətlə burada, hə? Füsyo, buranı ələ keçirdik, füsyo. Ooo, salam qaqa, salam. Saygılar. Get bızqır təbə, get bızqır təbə. Var üstündə. Oradan dev bir dənə zombi mənə baxır. Mən burdan maymuncuqdan bir şeylər açmağa çalışıram. Açdım, indi hara getməliyəm, bunun üstünə çıxmalıyam. Ooo, qaqaş, əla. Tamam, tamam, əla, əlayam, əla, qəşək. Nə qarmalıyam? V-ymiş, F-ymiş. Shit, Kareem. Someone already scavenged this thing for parts. There's nothing up here to switch on. Fuck, I was afraid of that. Alright, head to the next antenna tower. It's not too far from there. Just use the zip line and head east. You'll see it. Ha, indi şey eləməli. Başqa bir antenin yanına getməliyəm. Ondan qabaq bura. Allah! Belim sındı. Oradan düşdüm. Durub ayağa gəzə bilmirəm qaqa. Orda durub gəzə bilmirəm. Salam qaqa, sən ölmədin də. Dedin ölməyəcəm, ölmədim. Gel, rədd ol burdan, eh. Qaç, qaç, ikinci antinə gedirik. Nədir, nədir, bana nədir, nədir? Eh. Ay, yeri, gedin burda. Ay, yeri, ay, baba görsən, adam əsəm. Bunları bülün. Salam, kələ, salam. Gələ, salam, salam, salam. Ooo, qardaşım gəlib, qardaşım. Öl orada. Silahı dəyişim mən. Hamı dəyişdi, sağ olsunlar. Hə, yaxşı ki, burada qaya var. Salam, ürəyim, məqarsız. Gözdə, ya Allah. Hə, tərsiz. Salam verdi, heç olmayam. Need to climb the tower. Why the hell would you want to do that? For Rice, he asked me to. Rice? You don't look like one of his crew. I'm fine. I'll just radio back and tell Rise that you wouldn't let me through. What? Fuck. No, no, no. I didn't say that. You want to climb? Fine. Go, go. İnci inanmadı mənə. Dedim onda gözdə zəng eləyim. Tamam şahlar, çatdıq buna da. İndi o hissəni kəsəsən maraqsız idi deyəsən. Açaq buna da görək nə olur. And this thing still ain't if it was worth the hassle. Hey Kareem, second transmitter's up and running. Is it working? Kareem, do you hear me? Loud and clear. Nice job. You know the way back, right? Right. burada buranı da açdıq. İndi getməliyik reisdən ödəməyi almağa. Bunu sən elədin, hə? Rahim, antenlər bırakın dedi. Siqnallar artıq çox netdir. Halalım var qardaşım. Bu amiyə çox yaxşı gələcək. Əsasən də Dr. Zero ilə Dr. Kamdra. İnanırsan, bir-birlərini parazit olmadan eşitməyəli idlər keçib. Bəlkə də ilk dəfədir. Kulədə görüşərik. Daha burada dayandırım. Səsləndirmə eləmişəm. Baxarsan nə demək istədiklərinə. Bura qədər izlədiyin üçün təşəkkür edirəm. Yaxşı ki varsa yaxşı izlədin. Videonu bəyənərək abunə olaraq mənə dəstək göstərə bilərsən. Sağ ol, salamat qal.